Son dəqiqə şu. Rus sülhməramlı qüvvələri Qarabağda təlim keçirlər. Qarabağdakı vəziyyəti stabil saxlamaq üçün. Xəbərə keçməzdən əvvəl kanala abunə olub bildiriş butonunu aktiv edin ki, hər mühüm xəbərdən xəbərdar olun. Rus mediasının açıqlamasında belə yazılıb. Rus sülhməramlıları Qarabağda pozuntuların qarşısını almaq üçün yeni tədbirlər hazırladılar. Bölmə komandirlərinə təqlid vasitələrindən istifadə edərək pozuntuların və posta mümkün hücumun qarşısını almaq üçün sülhməramlıların əməli hərəkətləri göstərildi. Rusiya Müdafiə Departamentindən verilən məlumata görə, Rusiya sülhməramlıları Dağlıq Qarabağın Ağdərə bölgəsindəki Sahavetdəki bir müşahidə məntəqəsində mümkün pozuntuların qarşısını almaq və təhlükəsizliyi təmin etmək üçün təlimlər keçirdilər. İç xəbər olaraq bu xəbəri diqqətdə saxlayacağıq. Siz də anında mühüm xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olub bildiriş butonunu aktiv edin ki, hər mühüm xəbərdən xəbərdar olun. Diqqətiniz üçün təşəkkür edirik.